Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərim. Bu isə Xırdalan şəhərində 5 saylı məktəbin yaxınlığında belə bir 3 otaqlı həyət evi satışa çıxıb. Onu çəkib təqdim eləməyə gəlmişəm. Tam təmirli evdir. Evimizin belə bir həyəti var. Çox gözəl, səliqəli təmir olunub. Daxil oluruq evimizin içərisinə doğru. Evə daxil olduqda burada sağda yerləşir sanuzelimiz. Bura evimizin zal studiyasıdır. Gördüyünüz yer üstü döşəmə olunub. Bura evimizin ikinci otağıdır. Yeri laminatdır, divarlarına avoy vurulub. Burada yerləşir evimizin üçüncü otağı. Üç otaqlı tam təmirli evdir. Burada yerləşir evimizin həyəti, belə bir xırda həyəti var. Evimizin start qiyməti 62 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışda eviniz varsa tez bir zamanda satmaq istəyirsinizsə bizimlə əlaqə saxlayın, gələk, çəkiliş edək, satılmasında yardımçı olaq. Hələlik bu qədər. Sağ olun, salamat qalın.